Salamlayıram. Bu günmənim sizlərə qurt xəstlikləri haqqında danışmağa çalışacağam. Şəhrlər bölməsinin izlədənlərimizdən biri bizlərə qurt xəstlikləri haqqında danışmağa hazır etmişdi. Ə, əvvəlcə sizlərə qurt xəstliklərinin simptomları haqqında danışmaq istəyirəm. Əgər sizdə yatağan ağzınızın qranından seliy axırsa, dişlərinizdə tez-tez qızırsa, ürəkbulanma hissləri çox olursa, tez çox yeyirsiniz, amma doymursunuz, çökən misiniz, lar sizdə varsa siz də qurdun olmağını müəyyənləndirməlisiz və analiz verməlisiz. Əsas analiz çox vacibdir, çünki analiz verdikdə sizdə hansı qurdun olduğunu bilirik. Bu müalicənin keçişində çox kömək edir, müalicənin səbərlə keçməyində çox kömək edir. Bu vasitəsilə siz ə, qurtlardan tez bir zamanda azad ola bilərsiniz. Ə, qurtu qurtları müalicə edərkən evdə ailədə nə qədər insan varsacrayı hamısı qurt e, damlanlarından istifadə etsin ki, e, çünki qurtlar yayıldıqca hamı ola bilər. E, onlar geyimlərinə yatdıqları yerlər biçilməlidirlər, təsir görməlidirlər, ütülənməlidirlər əllərimizi təmiz saxlama mallıyıq, yediyimiz qidaları təmiz saxlama mallıyıq. Ən əsasda meyvələri yeyən uşaqlarda belərlə diqqət olunmalıdır. Yuyulmalıdır. Meyvələr yuyulmamış şildikdə qoz xəstliklərinin atması baş verir insanlardakı qüs xəstəlikləri əsasən bağırsağın içərisində olur. Bağırsaqda və bağırsaqdan kənarda yaşayan qurtlar bağırsaqdakı qurtlara, askaretlər, elyambliozlar, enterobiozlar və s. qurtlar aiddir. E, e, bu qurtlar e, dərman vasitələrlə müalicə olunduqda düzgün müalicə olunduqda tez qurtulmaq olur bu qurtlardan. Bizdə var e, bağırsaqdan kənarda yaşayan qurtlar. Qurtlar insan həyatı üçün təhlükəşarlı dəlidir. İnfa taqanda, ağçı əldə, qara cəldə yaşın qurtlar var. Hətta exnocoquadlı bir qurt var ki, o qurt qara cəhdə kisə yaradır. O qurdun bədəndən e, e, cərrahi əməliyyat vasitəsilə götürülür. Pisəsiniz, e, yoxsa başqa problemlər yarada bilər. İnsan elində də təlablər. O qədər təhlükəli bir qurtdur ki, hətta onu bədəndən çıxardıqdan sonra e, basdırıb və yandırırlar. The Bu xəstəliklərində bir çox dərmanlardan istifadə edirlər. Əsasən də bəzi aktivlərində istifadə olunan dərmanlardan danışmaq istəyirəm sizlərə. Məsələn, tipirazin e, tabletkasından istifadə edirlər. E, 300-lik və 500 milliqram tabletlər şəklində gəlir. E, 100 millili flakonlarda uşaqlar üçün gəlir. E, Naptomon kap preparatından qız xəstəliklərində istifadə edirlər. Digər dərmanlardan üstün cəhətləri var. İdari elə bil görülməşdir ki, maddədə halbu bu parçalanır və yoğun bağırsaq və düz bağırsağın qalitsialarında parçalanır və bağırsaq boyunca bütün qurtlara təsir edir. E, Bağırsaqdakı qurtlara e, oksigendən necə istifadə edildiyini tvasısında bir anda 5-2 litr düz bağırsağa oksigen yeridir. Bu oksigen bədəndəki bütün oksigen parçalanaraq qurtların həzələ sistemini məhv edir, sinir sistemini məhv edir. Mebendazol, Albendazol təşkil edən onlardan istifadə edirlər. Mebendazol 6 tabletli olur. Askaridlər zamanı 1 tabletkadan istifadə olunur. Enterobiozlar zamanı 3 gün 2 tabletkadan istifadə olunur. Albendazol təşkil edənlər də budur istifadə olunur. Aptekləri Albendox adlanandır. 4 mg tabletka şaxtında buraxılıb. 4 yaşdan böyük uşaqlar istifadə edə bilərlər. Kiçik uşaqlarə isə siroplar şəklində ən çox ə, istifadə olunur dərmanlar. E, Balqabaq e, tumlarından da istifadə olunur, onun toxumundan istifadə olunur. Qurau e, toxumundan istifadə edərkən e, bir saat əvvəl və bir saat sonra imalə və işlədici duzlardan istifadə edirəm, amma bəxsadım da mən onlardan istifadə edərkən pəhriz saxlamağa, imalə etməyə, işlədici duzlardan istifadə etməyə heç binə ehtiyac yoxdur. Buna görə də onlardan çox rahatlıqla istifadə edə bilərsiniz, amma ana az verməyiniz vacibdir ki, qurdun hazır növ olduğu bilinsin çaşmaq lazımdır ki, daha çox özümüzü qoruyaq. Antisanitar gigiyenik vasitələrdən istifadə etmək lazımdır. Can sanitar şərait yaranmasın. Əllərimizi təmizciyimləyirik, meyvələri təmizciyimləyirik, qidalarımızı təmizciyimləyirik ki, bu vəziyyətlərdən, qurtlardan uzaqlaşa bilək. Qurd xəstəlikləri bəzən insanda çox böyük fəsaddlar da yarada bilər. Məsələn, ə, pasiyentlərimiz olubcu bizim allergiyadan əziyyət çəkiblər. Bir neçə dəfə həkimə gediblər, amma bilinmədən. Sonradan məlum oldu ki, qurdun yaratdığı allergiyadır. Hətta 3 ayda, 4 ay davam eldi. Yəni qurd xəstəliyi ilə də ə, elə-belə elə, elə baxmaq olmaz, ciddi yanaşmaq lazımdır bu xəstəliklərə, təcili üstünə düşmək lazımdır. İnsanların sinir sisteminə ciddi təsir göstərir. Bağsaq sadə simptomların içərisində əsəbilik də var idi. Əsəbilik e, də əsəb təzyizini səbətlətmək, əsəbləşmək də qorxu olmağının bir növü ola bilər. Ona görə sinir sistemində fəaliyyətini pozur. Buna görə ehtiyatlı olmaq lazımdır. Tez bir müddətdə e, müalicə olunub bu xəstəliklərdən qurtulmaq lazımdır çalışaq özümüzü ıı, bütün xəstəliklərdən o cümlədən də